Musiqi əxlaqi qanundur. Musiqi bütün dünyanı ilhama gətirir. Musiqi insan hissləri olan kədər və sevinç bəxş edir insana. Bəli, əzizlərimiz, bu fikirlər Platonun fikirləridir. Amma illəri, əsrləri, qərinələri ötüb keçmiş və bu gün də təsdiqini tapan bir fikirlərdir və aksioma çevrilmiş bir fikirlərdir. Bugün bizim Xəzərin sahilində musiqi dünyasının xiridarlarından biri olan bir insan qonaqdır. Professor, xalq artisti, tərzən və musiqini öz qəlbinin dili ilə riqqətə gətirən və öz qəlbinin dili ilə dinləndirən bir insan. Ağa Səlim müəllim Abdullayev. Bugün Xəzərin sahilində bizimlədir. Ağa Səlim müəllim, biz sizi xoş gördük. Çox sağ olun, fəxri yox. Ağa Səlim müəllim ilk dəfədir mənim qonağımdır. Hər zaman mənə maraqlı olub. Görəsən, instrumental ifaçılar necə danışır, nədən danışır, o nə düşünür? Bugün bu sualların hamısını verəcəm. Xəzərin sahilində verilişinə mən mütəmadi olaraq baxıram. Yəni, çox xoşuma gəlir. Burada müəyyən suallar verilir. Mən də nə düşünürəmsə, mənə nə sual versələr, ona səmimi cavab verməyə hazırım. Necəsiz? Yaxşıyam, şükür Allaha, çox sağ olun. Yaxşı. Bu axşam saatlarında Xəzərin sahilində yəqin ki, ruhunuz dincəldi. Əlbəttə ki, yəni gözəl bir havadır. Düzdür, biraz istidir. Yəni, indi yay fəslidir də. Ancaq nəfəs almalı havadır. Yəni, Xəzərin sahili olduğu üçün doğma yerlərdir də, yəni. Ağa Səlim, tez-tez mi bulvarın kənarında var gəl edirsiniz, gəzirsiniz, düşünürsünüz? Bəli, demək olar ki, mən uşaq vaxtından, mən Bakıda anadan olmuşam da, yəni indi Bakının özündə olmasa da kəndində, Binə kəndində anadan olmuşam. Elə uşaq vaxtından elə valideynlərimlə bu dəniz qırağına gəlmiş. Ondan əlavə də mənim elə qohum-ağrabam hamısı Nardaranda dənizin qırağında olublar. Mənim uşaqlığım demək olar ki, həmişə Xəzərin sahilində keçib. Hələ uşaq vaxtından gedirdim, yəni mənim qonumlarım orada əksəriyyəti balıqçıydılar da, yəni balıq tutmağa gedirdilər qayıqla. Hələ uşaq vaxtı mənim də aparırdılar, görürdüm. Haradasa bir 60-70 kilometr Xəzərin ortalarına gedirdik. Tor atırdılar, sonra mənim üçün də maraqlıydı da. Sonra gəlirdik sabahsı gün. Gedib o toru yığırdı. Çox maraqlı bir uşaqlıq keçirmişəm, yəni bu Xəzərin sahilində. Bugün artıq bəlli yaşa malik Ağa Səlim müəllim. Neçə yaşınız var Ağa Səlim müəllim? Mən 50-ci ildənəm, yəni 1950-ci ildə, yəni dediyim kimi, Bakının Binə kəndində anadan olmuşam. 50-dən hesab eləsiz, 67 olurdu. Maşallah və 67 yaşlı Ağa Səlim Abdullayev. Bugün də Xəzərin sahilindədir, amma fərqli mövqədə, fərqli düşüncə ilə, fərqli anlamda. Bugün nə düşünür? Yəni, insan nə deyir Xəzər bugün sizə? Siz Xəzərə nə deyirsiniz? Xəzər mənim üçün doğma olan bir yerdir, Xəzərin sahili doğma olan yerdir. Və hərdən görürsən, indi mən Bakıda oluram da, görürsən, axşamlar çıxıram, nəvələrimi götürürəm. Gəlirlər bulvara, baxırlar, gəzirlər. Xəzərdən ürəklə və sevgi ilə danışır. Əlbəttə, Bakıda böyüyən insanın uşaqlıq xatirələri Xəzərsiz olmaz ki. Bilirsiniz, fərqli məkanlar fərqli dövrlərdə fərqli anlam daşıyır. Uşaqlıqda bəzən dəyərini bilmədiyimiz, fərqinə varmadığımız xoşbəxtliklər müəyyən yaş həddindən sonra insana tamamilə fərqli görünür və indi artıq dəyərini bilirik hər nəyi görürüksə, dəyərini bilirik hər nəyə malik isə. Bax, bu mənada hər yaş həddinin öz dəyəri olduğundan hesab edirəm ki, sizin yerinizə bu cavabı mən verə bilərəm ki, Xəzər illər ötdükcə sizin üçün daha da dəyərli bir varlığa çevrilir. Bakı cəmatı, Bakı ümumiyyətlə Xəzərlə, Xəzərin ortasında yerləşir də, yarımadadır yəni. Ona görə bura mənim üçün doğma olan yerdir. İndi də yəni mən bunu özümə çox elə yaxın bir hiss eləyirəm. Demək ki, sizin yerinizə tam məsuliyyətimizlə cavab verə bilərik Xəzər haqqında. Ağa Səlim müəllim, bugün Ağa Səlim Abdullayev bizimlədir. Və bugün bəlli mövqedədir qeyd etdiyimiz kimi. Və Ağa Səlim özünü bugün necə tanıdardı, necə təqdim edərdi? Kimdir Ağa Səlim? Valla, bu suala cavab vermək mənim üçün bir qədər çətindir. Ağa Səlim
Yenə də deyirəm, uşaq vaxtından musiqi ilə məşğul olan, ömrünü, gününü musiqiyə həsr eləyən, yəni mən uşaqlıqdan tar alətini seçmişəm də, yəni bütün ömrüm, həyatım o alətlə keçibdir. Yəni mənim günlərim, yəni elə günüm olmayıb ki, o alət mənim bucağımda olmasın. Belə gəlmişəm, yaşlaşmışam. Yəni musiqi məktəbi qutarmışam o tarla. Biraz böyümüşəm, musiqi kollecinə daxil olmuşam, Massesiyonun adına. Onu da bitirəndən sonra konservatoriyaya daxil olmuşam. O vaxt Azərbaycan Dövlət, Üzeyir Acıbəyov adına Azərbaycan Dövlət Konservatoriyaya gedirdim. Onu bitirmişəm və belə gəlib yaşlaşmışam. 67 yaşa çıxmışam, yəni... Təvazikar. Tanıtmağa qalandı, valla bilmirəm, yaxşı tanıda bilmişəm özümü. Ya tanıda bilməmişəm, o əlbəttə ki, bu dinləyicilərin, tamaşaçıların nəzərində olar. Bilirsinizmi, deyəndə ki, bugün qonağım Ağa Səlim Abdullayev olacaq və ümumiyyətlə bugünə qədər, bu ana qədər hər kəsin üzündə xoş bir təbəssüm oyandı, bunu biləsiniz. Ağa Səlim Abdullayev budur. Sağ olsun. Ağa Səlim Abdullayev özünü təvazükarcasına təqdim etdi. Söylədi ki, tarla məşğul olmuşam. Amma Ağa Səlim Abdullayev bugün tarzəndir, xalq artistidir, professordur və bu aləti tədris edən bir insandır. Bilirsiniz, bugün bu mövqəyə sahib olmaq çox çətin məsələdir. Çünki sizi kimi və sizin dövrünüzdə də sizi kimi tələbələr, yəni sizin tələbə dostlarınız olub, bu sənətlə məşğul olan bir sıra insanlar olub. Amma sayılı, barmaqla sayılı olan insanlar çox az olub. Bugün Ağa Səlim Abdullayev odur. Bunu bizdən eşitmənizi istəyirik. Əvvəla çox sağ olun, məni təbrik edək bizə görə. Təşəkkür edirəm. Təbrik deyil, Ağa Səlim, bu reallıqdır. Mən ümumiyyətlə o şeyin tərəfdarıyam ki, sənətkardırsa, gözəl insandırsa, mütləq xoş sözlər eşitməlidir. Sözümüzdə həqiqət var ki, əlbəttə ki, məni ilə oxuyan çox tələbələr olub, çox insanlar olub. Bəli, onlarla yox, bəlkə yüzlərlə. Yəni, mən indi görə-görə gəlmişik də. Əlbəttə ki, bu tar aləti çox çətin bir alətdir. Ümumiyyətlə, musiqi sənəti çox sələ bilir ki, elə nədir musiqidir də, elə belə çaldı noxdun. Onun incəliklərinə varmaq lazımdır, incəliklərinə baş vurmaq lazımdır. Yəni, oranda görürsən ki, bəli, orada çox çətinliklər var. Ona görə də çoxsu görsən, mənimlə oxuyan tələbələrin, ya mənimlə oxumayan, başqalarıyla oxuyan tələbələrin, yüzlərlə görsən tələbə, çətinliyinə görə bu sənətə gəlib, bəli, axırda çıxa bilmir də, yəni, yarı yolda qoyurlar. Ya çoxsu görsən, elə belə
başqa sahəyə gedir. Ona görə də yəni mən o çətinliyindən qorxmamışam. Uşaq vaxtından qorxmamışam. Yəni mən zəhmətkeş bir ailədə anadan olmuşam. Yəni mən kənd mühitində böyümüşəm. Elə uşaqlıqdan görürdüm ki, əkindən, biçindən məşğul olurduq həyətdə. Mən səhər dururdum, gördüm, səhərdən axşama qədər işləyirdim. Həqiqətən də yəni yer belləmək, nə bilim, su varmaq, sonra nə bilim, göyərti əkmək. Bunları eləyirdim, zəhmət sevən adam olmuşam. Bəlkə ona görə də sonra mən elə tar dərsinə gələndə, mənim 11 yaşım var idi onda. Elə zəhmətdən qorxmadığıma görə mən bu tarı seçmişəm. Çünki çox tar aləti çox ağır bir alətdir. Bəli, bəli. Onu çalmaq hər adam üçün, o hər adamın məsər olmur. Gündə gəlir onu bir 10 saat, 12 saat çalasan. Amma mən o zəhmətdən qorxmamışam. 12 saat, 14 saat. Gecəm gündüzü mənim o tar çalmaq olur. Yəni bütün həyatım o tara vermişəm. Bəlkə də ona görə sonra gəlib elə, nə bilim indi nə olmuşamsa, onu yenə də deyirəm. Tamaşaçılarımız bilər, qal bilər. Mən tamaşaçılarımıza xitabən demək istəyirəm ki, əziz tamaşaçılarımız, biz Ağa Səlim müəllimdən xahiş etdik. Xahiş etdik ki, o tarını özü ilə götürsün, bərabər gəlsin və burada hava şəraiti ilə əlaqədar tarda problemlər yarana bilərdi. Bax, buna görə Ağa Səlim müəllim söylədi ki, yox, mənim tarım narahat olacaq və mən tarımı çala bilməyəcəm. Bilirsiniz, nəyi xatırladım? Bir ana ki, öz körpəsini soyuqdan necə qoruyur, istidən necə qoruyur, onun xəsiyyətinə uyğun hərəkət edir və onu necə bütün mühitlərdən qoruyursa, siz tarınız haqqında bax elə qayğıkeşliklə fikir bildirdiniz və bu doğrudan da sözün əsl mənasında illərin dostu olan, tarınıza olan münasibətdən irəli gəlir. Bilirsiniz, Fəxriyə xanım, bu günləri hava həqiqətən də çox istidir. İstidən əlavə də nəmiş var, nəm, elə bilginən ki, havadan su tökülür. Yəni, görürsünüz də, hər yer pisat sudur, əllərimiz də su içindədir. Tar da elə bir incə alətdir ki, onun üzü dəridir. Yəni, dərinin üstünə də su töküldüyü oturacaq. Sonra da ki, qoluna zadına, şeylə, sədəfin üstünə su töküldüyü, sədəf çıxa bilər, açıla bilər, dökülə bilər. Ona görə də mən o tarı çıxarmadım. Nəyə görə? Mənim öz tarım olsaydı, mənim yəni evdə bir, iki, üç tarım var. Bir tarım mənə Allah qəni-qəni rəhmət eləsin. Baba Salah onun ailəsi bağışlayıb, baba Salah onun tarıdır. O da məndə də evdədir. Yəni, mən onu da elə göz bəbəyim kimi qoruyuram. Ancaq bura götürdüyüm tar, siz dediniz ki, tarı götürərsən, bura götürdüyüm tar çox böyük bir ustad. Yəni, bütün tar zənlərin, bütün tar çalanların ustadı olan, şəxsən mənim özüm müəllimim olan, ustadım olan Hacı Məhməd onun tarıdır. Bunu da mənə ailəsi bağışlayıb. Nə gözəl. Hə, ona görə də mən onu elə qoruyuram ki, onun bir dənə balaca bir demək olar ki, əmanətdir ki, əmanətdir. Və siz eyni zamanda tədrisi ilə məşğul olursunuz bu tarın və müəllim-pedaqoq olaraq fəaliyyət göstərirsiniz. Bugünkü tələbələr, yəni, qani eləyirmi sizi? Tara olan maraq varmı? Yəni, bax, bu kaprizləri dözən, bu kaprizli həyatı özünə həyat yolu seçən tələbə çoxdur, yoxsa azdır? Mən deyim də, Fəxri xanım, mən təxminən desəm, yəni 16 yaşından, 17 yaşından mən müəllimliklə məşğulam. Haradasa bir 50 ilə yaxındır. Müəllimliklə məşğulam. Ondan əlavə də sonra ali məktəblərdəki tar tədrisi açıldı. Mən Milli Konservatoriyanın müəllimiyəm. Orada dərs deyirəm. Orada da mənim demək olar ki, çoxlu gözəl tələbələrim var. İndi hal-hazırda bu saat səhnələrdə olan tələbələrin Azərbaycanın səhnələrində, sonra bizim musiqimizi xaricdə, xarici ölkələrdə təmsil edən musiqiçilər əksəriyyəti mənim tələbələrimdir. Yəni, mən ad çəkmirəm, çünki o qədər yaxşı tələbələrim var ki, birinin adını çəkərəm, biri çəkmərəm, yadımdan çıxar, sonra tələbə də inciyə bilər. Yəni, mən hamısının xətirini çox istəyirəm. Çox yaxşı tələbələrim var. Ancaq əlbəttə ki, çox döyürdə, yəni, bir var ki, bu 50 ilin içində məndə bəlkə bir 300-400 tələbə qurtarıb. Əlbəttə, onların içindən elə hamısı tarçalan olsaydı, onda elə Azərbaycanı bütün tarçalan olardı. Hə, onun içindən görsən ki, ildə
2 ildə, 3 ildə bir dənə, 2 dənə görsən, əsl sənətkar ola bilən tələbələr yetişir. Ağa Səlim müəllim, gözəl bir gündür yaşayırıq, gözəl bir məqamdır, sizinlə görüşürük. Xəzərimiz də sakit, ahəstə bizi dinləyir. Mən hər bir qonağa deyirəm və həqiqətən də bu belədir. İnanın ki, hissim həqiqətən onu deyir ki, Xəzər bizi duyur, Xəzər bizi hiss edir, Xəzər bizim əhval ruhiyyəmizi bilir. Və Ağa Səlim müəllim, hansı mahnını daha çox ürəyinizdə zümzümə eləyirsiniz? Sizə daha hansı mahnı daha çox yaxındır? Mən ümumiyyətlə Azərbaycan bəstəkarlarının, əlbəttə ki, əsl bəstəkar olan bəstəkarlardan deyirəm. Onların bütün yazdığı mahnıları mən sevirəm. Həqiqətən sevirəm. Çünki o profesional şəkildə yazılmış əsərlərdir. O bəstəkarlar da əsl profesional bəstəkarlardırlar. Hansı ki, bizim üçün miras qoyurlar çox mahnılar. Amma özünüzün qəlbinizdə hər zaman zümzümə elədiyiniz, özünüzə xüsusi məqamlarda, deməzdim kədərli, deməzdim sevinçli, amma xüsusi məqamlarda var elə bir mahnı ki, insan özü üçün onu zümzümə eləyir. Ən çox sevdiyim demək olar ki, xal mahnılarıdır. Xal mahnılarını çox sevirəm. Bir ki, deyirsiniz, hansı mahnını, mən məsələn, Ələkbər Tağıyevin Bakı gecələrini, hal-hazırda bax burada oturmuş orada, o Bakı gecələrini bir çox mahnılara dəyişmərəm. Çünki həqiqətən də çox gözəl bir yazılmış mahnudur. Ağa Səlim müəllim, bu həyatda üç şeyin qarşısını almaq zəruridir. Nəfsin, dilin və əsəbin. Ağa Səlim Abdullayev əsəbi deyil məncə. Nəfsinə də hakim kəsiləndir. Bəli. Dili də şirindir. Elə deyirlər, yoxsa yox? Yox, həqiqətən də o nəfs insanı harədəsən aparar. Yəni, o Quranda da var, şəriyyətdə də var. Yəni, bu nəfs və insan gərək öz nəfsinə sahib ola. Yəni, və sizcə daha hansı xüsusiyyətin qarşısını almaq mütləqdir ki, o insanı faciəyə aparır? Elə birinci nəfsdir, yəni. Aha. Nəfs çox çətin bir məsələdir, yəni o nəfsi öldürə bilməsən, çox şeylər eləyə bilərsən. Yəni, əlindən nə desən, artıq hərəkətlər əmələ gələr. O sonra deyirsiniz, əsəbdir. Aha. Əlbəttə ki, əsəb bütün insanlarda var. Elə insan yoxdur ki, əsəb olmasın. Bir də var o əsəbi saxlaya biləsən. Yəni, mən həmişə çalışıram ki, əsəbi içərdə boğum. Yəni, üzə vurmayım ki, mən əsəbləşmişəm. Ancaq hərdən olur görsən ki, o da həmişə yox, ha. Üzə vurmama məqamında, vura bilməmə daha doğrusu, üzə vura bilməmə məqamında onu fəsadlarını necə yığıb yığışdıra bilirsiniz? Yox, çünki səbir ən böyük güc insanın özünün özünə qalib gəlməsi də. Səbir də var. Emosiyanı cilovlamağı bacarırsansa, demək ki, güclü insan sənsən. Bəli, yəni, gərək səbirli olasan. Onun üçün də, yəni, hirsi, yəni, qəzəbi boğmaq üçün birinci növbədə səbir lazımdır. Səbirli olmaq lazımdır. Yəni, mən çalışıram ki, yəni, çox İnsanlarla münasibətdə bir sözlə, yəni, əsəbləşməyim də, yəni, kiminsə xətirinə deyim, kimsə indi bir artıq hərəkət eləyir. Çalışıram ki, yəni, onu onun üzünə vurmayım, keçirəm üstündən. O da neyin xətirinə, yəni, münasibət pozulmasın. Ancaq sonra görürsən ki, o artıq hərəkət eləyən adam özü başa düşür ki, neysə, hərəkətində düzgündür. İnsanlıqda yaşayır o, yəni, həyatdır. Bəli, həyatda böyük bir faciə yaşayıb. Bu barədə danışmayacam, heç toxunmayacam da. Amma dolayısıyla mənə maraqlıdır. Onun həyatın ona bəxş elədiyi bu hadisəni necə qarşılaması. Sevgi, təsəlli və insanla anlaşma. Bu xüsusiyyətlər xoşbəxt olmanın vacib xüsusiyyətlərindən biridir. Və xoşbəxt, bugün biz Ağa Səlim müəllimi insan olaraq, yəni taleyi ilə barışan, olanı qəbul edən, tanrısı ilə dost olan, ona üsyan etməyən,
bir insan kimi tanıdıq bugün. Niyə bu sözləri mən deyirəm? Ona görə ki, biz veriliş öncəsi bir sıra məqamlara aydınlıq gətirdik və veriliş öncəsi biz bir sıra mövzuları müzakirə etdik. Sevgi, təsəlli və anlaşma xüsusiyyəti insanın xoşbəxtlik meyarlarından biridir. Bax, bu xüsusiyyətlər hesab edirəm ki, sizdə var. Sizcə başqa necə xoşbəxt olmaq olar? Fəxriyyə xanım, mən deyim də, yəni, mən verilişdən qabaqda, yəni bu barədə söhbət elədik. Mən dinə bağlı bir insanam da, yəni mən Məkkə ziyarət eləmişəm. O ki, xoşbəxtdir ki, deyilən bir anlam var da, yəni xoşbəxt, mən bunu çox demişəm ki, yəni xoşbəxt heç vaxt tam xoşbəxt olan insan ola bilməz. Yəni deyəsən ki, mən elə anadan doğulmuşam, xoşbəxt doğulmuşam, yəni mən indi belə gəlmişəm, bu vəzifəyə çıxmışam, bu işləri mən günüm güzəranım xoşdur, mən xoşbəxtdim. Xeyr, xoşbəxtlik anı olan bir şeydir. Görürsən ki, bugün xoşbəxtsən, hər şeyin var, görürsən ki, bəli, bugün özü xoşbəxt istəyirsən. Səhər görürsən başqa, bir dənə bir balaca bir hadisə olan kimi, deyirsən ki, mənə bədbəxtli yüz verdi, yəni artıq sən tamam fikri dəyişirsən. Ona görə də yəni mən bu xoşbəxtliyi nisbi hesab edirəm, yəni xoşbəxtliklə bədbəxtlik demək olar ki, yəni... Hansı xüsusiyyətlərə sahib olmaq lazımdır ki, o xoşbəxtliyin anları artsın? Yəni, biz bir sıra insanın dəyərlərdən danışdıq. Ki, anları arta bilər. Yəni, o xüsusiyyətlərə köklənməlidir. Hansı xüsusiyyətlər daha çox olmalıdır? Sevgini dedik, təsəllini dedik, anlaşma xüsusiyyətini dedik. Sizcə başqa nə? Yəni, bir həyatda özü gərək elə aparasan ki, yaxşı aparasan da, yəni bir insan kimi aparasan, yəni bir insan olaraq elə özü aparasan ki, sənə qarşı artıq bir hərəkətlər olmasın. Əgər sənə hörmət qazanırsansa, hamısı sənə hörmət eləyirsə, ailə sənə hörmət eləyir, ailədə görürsən ki, bəli, bir heç bir şey yoxdur da, yəni artıq hərəkət yoxdur. Evladlarda, evladların əgər sən görürsən ki, bəli, sözvə baxırsa, evladların yaxşıdırsa, ümumiyyətlə də, yəni bu həyatda sən də onlara qarşı münasibətin yaxşıdırsa, əlbəttə ki, belə-belə xoşbəxt anları artırmaq olar. Ağa Səlim əlim, Tanrı ilə ünsiyyətdə olmuşsunuz, gözəl Məkkə ziyarətinə getmişsiniz. Bu, hər kəsə nəsib olan bir arzu deyil. İnsanlar var ki, bu arzu ilə ömür boyu yaşayır, ibadət edir, amma ona nəsib olmur. Və orada bir sıra möcüzələr yaşanır. İnsanın özü ilə Tanrı arasında olan möcüzələrdir. Bunu gələn insanlar hərəsi bir cür özünə məxsus öz həyat hekayəsini danışır. Bugün istərdik Ağa Səlim müəllimin, bax, belə bir məqamı varmı, onu sizdən dinləyək. Tanrı möcüzəsi Ağa Səlim Abdullayevin həyatında baş veribmi? Yox, bilirsiniz, yəni mən namaz qılan, oruç tutan adamım da, yəni bizim o Allah Təalanın qoyduğu ki, o qanunlar var. Çalışmışam, həmişə o qanunlara riayət edeyim. Yəni, o Firudin deyərlər, ondur da, yəni on o əmələ mən həmişə çalışmışam. Həcdir, sonra namazdır, orucdur, xumsdur, zəkatdır, sonra nə bilim, əmr və məruf, nəhyəz, münkər, təbərrə, təbərlə. Yəni, bunlara mən həmişə çalışmışam ki, riayət edeyim. Hə, o ki, qaldı ki, o nəsə Allah Təaladan mən istəyim, yəni bir möcüzə kimi mənə nəsə gəlib, valla ona mən çalışmamışam. Mən sidq ürəkdən çalışmışam ki, Allah Təala nə qanun qoyubdur, ona əməl eləyim. Daha onun müqabilində də bəlkə Allah Təala mənə elə belə şeylər qismət eləyib ki, elə həqiqətən də Allah tərəfindən olan möcüzələr demək olar. Onun üçün elə şeylər də var ki, görürsən, gözlənilmədən olan hadisələrdir. Onu da mən Allah Təaladan duymuram. Allah Təala tərəfindən olduğunu demirəm. Yəni, həyatda da görürsən, heç kəs bu həyatda sığortalanmıyor, görürsən. Elə bir hadisələr görürsən, insanın başına gəlir ki, gözlənilmədən olur. O da özümüzdən asılıdır. Yəni, o insanların özündən asılıdır.
Bilirsiniz, ayağı daşa dəydiyində, yəni daşa dəyəcək ayağın olduğu üçün şükür edə bilmək, bilirsiniz, bunun özü insan üçün böyük bir lütfdür, böyük bir ürək istəyir. Ayağın daşa dəyir və daşı lənətləmirsən, daşa dəyəcək ayağın olduğu üçün şükür edirsən. Mən həmişə şükür eləmişəm. Yaxşı əməllər də olub, yaxşı mənim başıma gələn hadisələr də olub, Allah Taalaya şükür eləmişəm. Nəsə mənim yəni, hadisəm olubsə, nə başıma gəlibsə, yenə də şükür eləmişəm Allah üçün. Allah özüm bilən məsləhətdir. Yəni, mən Allah Taala nə məsləhət bilir, mən öyle verilişin əvvəlində də yəni, bu barədə söhbət elədik. Allah özü nə bilir məsləhət, odur, o da olacaq. Danışmağa çətinlik çəkir, hisslərini, fikirlərini ifadə eləmək ona bir balaca çətindir. Yəqin ki, hər zaman öz tarı ilə danışıb, bundan irəli gəlir. Ağa Səlim müəllim, həyat fəlsəfənizə az da olsa bir balaca bələd olmağa çalışdıq. Və Ağa Səlim Abdullayev öz daxilini yetərincə açmağa cəhd göstərməyən, bəlkə də onu istəməyən, bəlkə də heç bacarmayan bir müsahibdir. Amma Ağa Səlim Abdullayevın daxilindəki o ehtizazı mən burada hiss edirəm. O Tanrıya bağlı olan insanın...